Bildiğiniz için pandemiya dövründə və müharibədən çıxmış bir vəziyyətdə Azərbaycanda kommunal xidmətlərin qiymətləri qaldırılır. Hətta sizin yazdığınız kimi işığın və qazın da qiymətinin qaldırılması gözlənir. İndiki məqamda vətəndaşlara nə dərəcədə sərf edir və nəyə xidmət edir bu qiymət artımları? Ola bilərmi, hər hansı bir sabotaj yaratmaq üçün bunlardan istifadə edirlər? Birincisi, qiymət artımını dövlət qurumu olan Tarif Şurası həyata keçirir və Tarif Şurası da sabotajla məşğul ola bilməz. Bu bir mənalıdır. Təbii ki, bu müxtəlif instansiyalarda razılaşdırılır və o qiymət artımına getmək üçün müxtəlif mərhələlər keçirilir, əsaslandırılır. Amma bugün ümumiyyətlə Tarif Şurasının da bu artırmalara həvəslə getməsi başa düşülən deyil, ona görə ki, müharibədən çıxmış bir ölkə olsaq da, bu xalq da müharibədən çıxmış xalqdır. Onun üçün də gərək xalqın sosial güzaranı mütləq şəkildə nəzərə alınardı. Bundan əvvəl biz benzinin və selyarkanın qiymətinin bahalaşmasına şahid olduq. Bu da zəncirvari olaraq ərzaq məhsullarının, digər xidmətlərin də bahalaşmasına gətirib çıxardı. Yəni, birinci, belə bir deyək ki, birinci şok bununla başlamışdı. Və üzərindən heç bir ay keçəndən sonra yenidən suyun da qiymətinin qalxması təbii ki, insanların cibləri üçün, büdcəsi üçün, ailəsinin dolanışığı üçün çox çətin bir şərait yaradır. İndi orada hesablayıb deyirlər bəzən 5 manat, ortalama 5 manat hər bir ailəyə təsir edəcək. Ola bilsin ki, hansısa ailələr üçün bu 5 manat artımdır. Deyək ki, bir nəfərdən ibarətdir və yaxud hansını necə hesablayıblar, mən onu deyə bilmərəm. Amma ümumilikdə mən belə özüm hesablama apardım, bir çox insanlardan soruşdum. Minimal olaraq 15-20 manat civarında hər ailə üçün əlavə bu xərc deməkdir. Bunun da fonunda Azərbaycanda çox ciddi bahalaşma gedir. Bahalaşmanın süni komponentləri də var. Əlavə olaraq pandemiyadır və pandemiya şəraitində şirkətlərimiz də müflis olublar, kasıblaşıblar, elə dövlət qurumları da, dövlətin büdcəsi də və bütün bunlar da təbii ki, iş yerlərinin azalmasına gətirib çıxarıb, əmək haqlarının aşağı düşməsinə gətirib çıxarıb və günəmuz dişləyən də bir 3 milyona yaxın insan var. Günəmuz dişləyir, evinə çörək aparırdı. Və bu insanlar da pandemiya şəraitində, bu bir il ərzində demək olar ki, müflis oldular. Və belə bir şəraitdə yenidən kommunal xidmətlərin qiymətlərinin artırılması insanların sosial rifahı üçün böyük bir yükə çevrilib. Onun üçün bu insanlar bunu sosial şəbəkələrdə çox belə sərt qarşıladılar. İnsanlar bugün də gərginlik içərisindədir. Ona görə ki, onlar düşünür ki, bəlkə də bundan sonraki mərhələdə bəlkə işığın da, işıq enerjisinin də qiyməti qaldırıla bilər. Əlavə olaraq, digər kommunal xidmətlərin də qiymətləri qalxa bilər. Elə bura qazı, təbii qazın da demək verilməsi daxildir. O baxımdan, mən düşünürəm ki, bütün bunların prosesin bahalaşmasının mərhələliliyi pozulur, paralelliyi pozulur. Bütün dünyada, bəli, müəyyən bir artım var. Ərzaq məhsulları da artır, xidmətlər də artır. Amma bununla bərabər, həmin ölkələrdə əhalinin bunu daha çox demək hiss etməməsi üçün, onun sosial vəziyyətinin yaxşılaşdırılması üçün çox ciddi, böyük məbləğdə sosial paketlər də qəbul edilir, həyata keçirir. Yəni, insanlar bunu öz həyatında az hiss edir. Azərbaycanda isə bu belə deyil. Çünki qiymətlər artır, əmək haqları eyni səviyyədə qalır, deyək ki, pensiyalar eyni səviyyədə qalır. Düzdür, indi son illərdə ciddi şəkildə artım gedib. Yəni, biz bunu neçə illərdir ki, biz pensiyalara, əmək haqlarına nə qədər artım görürdük? 5 manat, maksimum 10 manat. Amma bu son illərdə, təbii ki, prezident sərəncamları ilə bu məsələdə 2 qat, 3 qat artım oldu. Amma bütün bunlar bahalaşmanın fonunda yenə də kölgədə qalır. Və əlavə bir problem ondan ibarətdir ki, bizdə insanların aldıqları müavinətlərdə, əmək haqları da çox cüzidir. Nə qədər Azərbaycanda yüksək əmək haqqı alan insan var? Bunlar bir təbəqə məmurlardır, demək ki, məmurlar aiddir. Əlavə olaraq bir də özəl şirkətlər var ki, həmin yerlərdə insanlara yüksək əmək haqqı verilir. Amma ümumilikdə isə ortalama götürəndə əhalinin 70% çox cüzi məbləğdə əmək haqqı ilə təmin edilir. Qazancıları da çox cüzidir. Bu baxımdan
mən hesab edirəm ki, əmək haqlarının da artırılması ən vacib şərtlərdən biri olmalıdır. İndi dünən Prezident Azərbaycanın Sosial Prioritetləri 2030 adlı bir sənəd qəbul elədi. Orada çox gözəl bəndlər var və mən ümid edirəm ki, əgər bunların yerinə yetirilməsi başlayacaqsa, ən azından hələ ki bunun hazırlanması üçün 9 ay vaxt qoyub prezident, ondan sonra bunlar başlanacaq. Amma bütün bunlara baxmayaraq, mən hesab edirəm ki, əhalinin vəziyyətinin yaxşılaşdırılması üçün ciddi addımlar atılmalıdır. Ümumiyyətlə, Azərbaycanda bu əmək haqlarının zəif artımı insanları rahat edir. Tək özdə bu dövlət qurumlarında deyil, özəl sektorda da, hər yerdə də əmək haqları çox cüzidir. İnsanlarda rəqabət yarada biləcək əmək haqları yoxdur, iş yerləri yoxdur. Rahat edici budur. Nazım Əmqərbə, deyilmi Azərsu və yaxud Azərqaz və digər dövlət şirkətləri həm dövlətən dotasiyalar, həm də bildirirlər ki, ili borsla yekunlaşdırıq. Misal üçün, Azərsu'da bildirdik ki, 2021-ci ildə borsla yekunlaşdıracaq. Amma onların həm də bir sarayları üzrə çıxır, milyonlarla dəyəri olan. Yəni, belə bir şirkət rəhbərlərinin indiki məqamda qiymət artımına getməsi və nə dərəcədə ağla batandır? Yəni, həmin şirkətlərində borsla işləməsi. Bunu birbaşa şirkət rəhbərlərinin, dövlət şirkətlərinin, rəhbərlərinin birbaşa adına yazmaq mümkün deyil. Yəni, deyək ki, elə bunu Azərsunun rəhbəri istədi ki, bu qiymət artsın, o da artdı. Azərqazın rəhbəri deyəcək ki, qazın qiymətləri artsın, o artacaq. Rövnəq Abdullayev deyək ki, Sokarın rəhbəri dedi ki, neftin qiyməti, səliyarkanın və benzinin qiyməti qalmalıdır, dedilər, baş üstə. Belə bir şey yoxdur. Bütün bunlar müzakirə olunur təbii ki. Məsələ burasındadır ki, bu, dövlət səviyyəsində qəbul olunur. Bu, hökumət səviyyəsində qəbul olunur. Hər hansı bir nazirin, bir dövlət komitəsinin rəhbərinin, nüfuzlu bir məmurun sözü ilə bu qəbul edilə bilməz. Bu məsələ elə deyil. Onda, vabşi, ümumiyyətlə, dövlət bütöv çökərdi və onda prezident nə üçündür, dövlətin digər strukturları nə üçündür. Amma burada çox maraqlı bir məqam ondan ibarətdir ki, ümumiyyətlə, ümumi əhalinin həyatına təsir edə biləcək qərarların həm də parlamentdə müzakirəsinə ehtiyac var. Mən düşünürəm ki, burada oturan bütün deputatlar bütün Azərbaycanı təmsil edirlər. Bütün Azərbaycan vətəndaşlarının seçdiyi bir millət vəkili olaraq onları təmsil edirlər. Və bu qərarlar da bütün Azərbaycan əhalisinin taleyini etkilədiyinə görə, təsir etdiyinə görə bu cür məsələlər parlamentdə müzakirə olunmalıdır. Və mən düşünürəm ki, Tarif Şurası da parlament qarşısında müəyyən cavabdehlik daşımalıdır. Yoxsa Tarif Şurası yəni özləri düşünür və bu qərarı verirlər. Çünki, bilirsinizmi, rahat kresloda oturan və ancaq və ancaq bütün məlumatları da köməkçilərindən alıb rahat kabinetlərdə o qərarların verilməsi düzgün deyil. Məsələn, biz insanların içərisindəyik. Əgər bir məsələn, mən gedirəm insanların evinə, onların evində yaşayışlarını görürəm, onların çətinliklərini görürəm, onlar kimi, mən də onların o soyuq evlərində otururam, donuram, az qalıram, xəstələnəm. Gedirəm evində görürəm, işığının gərginliyi tutaq ki, zəifdir, tutaq ki, bunun evində müəyyən problemləri var və yaxud bunun evində qazın təzyiqi zəifdir, bu evdə əlil var, bu evdə işsiz var, bu evdə xəstə var. Bunların ümumiyyətlə evində işləyən adam yoxdur, bu nədən narazıdır? Bunları biz onlar kimi öz görə bilirik və onun üçün onlara daha yaxşı başa düşə bilirik. Amma deyək ki, dövlət qurumlarının rəhbərləri rayonlara gedir, yenə də ya icra hakimiyyətinin otağında, ya da ki, bir Heydər Əliyev mərkəzində yenə də rahat bir yerdə oturur və şikayətçiləri qəbul edir. Yenə də onları başa düşmək mümkün olmur. Onun üçün də mənə belə gəlir ki, bütün bunları başa düşmək üçün onlar həm də elə onların evlərində onları dinləməlidirlər. Ümumiyyətlə, bu cür qərarlar verilməmişdən əvvəl xalq, insanlar hazırlanmalıdır. Onlara deyilməlidir, bir müzakirə keçirilməlidir ki, bax, biz bunu nəyə görə artırırıq? Məsələn, bax, suyun artırılması başa düşdük. 92,5 milyon deyək ki, suyun artırılması baş verəcək. Məsələn, orada artıq o izahatı verildi. Bax, bundan əvvəl də izahatı verilə bilərdi ki, siz daha keyfiyyətli su istəyirsinizmə, bu suyun keyfiyyəti yaxşı olacaq, siz içəndə bunun dadında da o hiss edəcəksiniz. 24 saat suyunuz gələcək,
su problemi yaşamayacaksınız, sizə operativ xidmətlər göstəriləcək və s. Yəni ki, insanlar da düşünür ki, mən bu artım oldusa da, mən tutaq ki, bu xidməti ala bilərəm. Müəyyən deyək ki, o gərginliyin azaldılmasına gətirib çıxara bilər. Mən də düşünürəm ki, insanlar yatıb sabah yuxudan duranda qiymət artımını görməməlidirlər. Bu düzgün yanaşma deyil. Xalqla bu müzakirə olunmalıdır, xalq buna hazır olmalıdır. İnsanlara şok yaşatmağın nə mənası? Ama biz əksinə görürük ki, xalqla müzakirə olunmur və insanlar yatır, sərt izindən durur ki, qiymət artımı olur. Bəs vətəndaş nə etsin? Vətəndaş nə etsin? Vətəndaş doğru bildiyini edir. Etiraz edir sosial şəbəkələrdə. Hər bir vicdanlı şəxs də buna etiraz edir. Bildirir ki, bu vətəndaşlarla müzakirə olunmalıdır. Vətəndaşlar bildiyini edir, dediyini edir. Və mənə belə gəlir ki, bugün cəmiyyətimizdə vətəndaşların mövqeyi əvvəlkindən daha çox nəzərə alınır və son ölkədə baş verən dəyişikliklər, müəyyən deyək ki, kadr dəyişikliyindən tutmuş, müəyyən deyək ki, o pensiyalarda, sosial müavinətlərdə artımın olması, müəyyən dövlət qanunlarının sadələşdirilməsi də bu müqabildəndir. Əlavə olaraq, deyək ki, bir çox məsələlərdə vətəndaşların elə o dediyi təkliflər əsasında, onların narazılığının artıq o görünməsi nəticəsində bir çox məsələlərə də artıq sərt reaksiyalar verilir. Hətta artıq ölkə prezidenti ən radikal müxalifət nümayəndəsi kimi danışırsa, demək ki, ölkədə problem var da. Yəni, bəzi insanlar bunu demir, gizləyir. Amma ölkənin rəhbəri problemləri bir-bir sadalayır, bilir bunu. Məsələ burasındadır ki, bu problemlər uzun illəri, 10 illiklər boyu yığılıb qalıb və bunu həll etmək, kim gözləyirsə, bir ildən, iki ildən sonra çox yaxşı yaşayacaq, hər şey düzələcək, buna da inanmaq olmaz. Çünki problemlər o qədər dərindir ki, məsələn, biz deyirik ki, Azərsu. Bilirsinizmə, bu illər boyu, 10 illiklər boyu Azərsuda, Azərqazda, Azərişıqda, bütün dövlət şirkətləri, bilirsiniz, necə işləyiblər? Əvvəlki rəhbərlər də, yəni ki, dövlət büdcəsi dağıdılıb, deyək ki, bir yerə su çəkilib, bir yerə qaz çəkilib, bir yerə şıx çəkilib, o tələbatdan zəif miqdarda çəkilib. Deyək ki, məsələn, 10 mm-lik boru ilə çəkilməli idi, 5 mm-lik boru ilə çəkilib. İndi orada insanlar artıb həmin ərazidə, məsələn, qazın təzyiqini artırmaq olmur. Çünki o qazın turubası, bütün borular dəyişdirilməlidir. Su gedib ora çıxa bilmir. Təzyiqli su da vura bilmirlər, boru partlayacaq. Çünki o pütöv dəyişdirilməlidir. Çünki ayrı-ayrı şəxslərə bir tender şəklində verilib. Onlar da onu silib yeyiblər və daha çox qazanmaq üçün, daha çox silmək üçün rüşvətxorluğa, korrupsiyaya yol veriblər və işlər keyfiyyətsiz həyata keçirilib. Onun üçün də bundan sonra indiki zamanda keçirilən işlərdə müəyyən keyfiyyət var və onları artıq gəlib həmin səviyyə çatdırmaq üçün siz hesab edin ki, 100 milyardlarla vəsait lazımdır ki, onları müəyyən bir faydalı bir vəziyyətə gətirəsək ki, sonra da əhaliyə normal bir xidmət verə biləsək.